Oğuz rayonunun Bucaq kəndində piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Rayonun Muxas kənd sakini Sahib Əliyev idarə etdiyi Mercedes markalı 48 BC452 dövlət nömrə nişanlı mini avtomobili ilə yolu keçmək istəyən Bucaq kənd sakini 61 yaşlı Fərahim Cəbrayıl oğlu Əzizovu vurub. Piyada dərhal Oğuz rayon mərkəz xəstəxanasına çatdırılıb. Ona ilkin tibbi yardım göstərilib. Ardınca vəziyyəti çox ağır olduğundan Şəki rayon mərkəz xəstəxanasına aparılıb. Ancaq Fərahim Əzizovun həyatını xilas etmək mümkün olmayıb. O xəstəxanaya daxil olduqdan 10 dəqiqə sonra keçinib. Faktla bağlı araşdırma aparılır. İlqar Eşiroğlu, İlham Əhmədov, Oğuz.